Nə az, nə çox. 3 il bundan öncə müştərimə verdiyim sifarişi burada yazışmada da görürsüz. Məndən təkrar istədi və qeyd etdi ki, Ataş bəy, həmin qarışım sizdə qalırmı qeydlərinizə? Dedim, bəli, mən bütün qeydlərimi saxlayıram. Və indi bu gördüyünüz həmin qarışımı artıq 3 il keçib üstündən bəyəndiyi üçün təkrar hazırlayıb müştərimizin ünvanına göndəririk. Qarışım 3 ətirdən ibarətdir. Birinci ətirimiz Baccarat Rose 540. İkinci ətirimiz Giorgio Armani'dən Code Cashmere. Üçüncü ətirimiz isə Lanvin Merimi. Və qablardan da belə bir gözəl 30 milli qab seçirik. Ən əsas məqam da bundan ibarətdir ki, bu ətirlərin tərkibi bir-birinə uyğun olmadıqda ortaya heç də yaxşı bir qoxu çıxmır. Tərkiblər doğru olduqda və müştəri zövqünü əsas tutduqda ortaya çox gözəl bir ətir çıxır. Müştəriyə özəl. Necə ki, bu ətir kimi müştərimiz təkrar sifariş etdi. Hər bir ətirdə bir xatirə olur. Həyatınız daim yaxşı xatirələrlə dolu olsun.